nəğmə dolu bir ürəyəm torpağına baş əyərəm ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir ey vətən. Ey vətən, dağlarına düşən şəhdən, çöllərinə əsəm etdən, doya bilmirəm, doya bilmirəm ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada doya bilmirəm, doya bilmirəm ey vətən. Tarixlərdə adın olu ağ günləri nəğmə dolu ey vətən. Sənin günəş məhəbbətin tükənməzdir, sədaqətin ey vətən. Ey vətən, dağlarına düşən şəhdən, çöllərinə əsəm etdən, doya bilmirəm, doya bilmirəm ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada, bu dünyada doya bilmirəm, doya bilmirəm ey dünyada nə qədər kitab var belə, çalışıb, əlləşib, gətirdim ələ. Ərəbcə, dəricə yeri düşərkən, Buxari
Təbəri əsərlərindən. Oxudum, oxudum, sonra da vardım hər gizli xəznədən bir dür çıxardım. Əlimə yetişən hər bir varaqdan nüsxələr bağladım mən zaman-zaman. Elə ki, fikrimi saldım sahmana, dedim ki, qoy onu düzüm dastana. Oxuyan bəyənib afərin desin, ariflər, alimlər mənə gülməsin. İnsana arxadır onun kamalı, ağıldır hər kəsin dövləti, malı. Kim ki yetişmədi ağıldan bara, oxşar insan sifət əcdahalara. Zirək adam, insan mələkdir, mələk. Zirəklik gözəldir, əcəbdir gerçək. Hər vaxtınız xeyir olsun. Sözün işığına, sözün gözəlliyinə ekran qarşısında əyləşən, cəm olan tamaşaçılarımız. 7 həftə boyunca sözün sehri poeziya müsabiqəsi evlərinizin qonağı oldu. Bugün sonuncu final həftəsini yaşamaqdayıq. Bir qədər əvvələ qayıtmaq istəyirəm. Bildiyimiz kimi, Prezident İlham Əliyevin sərəncamına əsasən 2021-ci il Böyük Azərbaycan şairi Nizami Gəncəvinin 880 illik yubileyi ilə əlaqədar Nizami ilə elan edilib. Bu münasibətlə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Ağdaş Regional Mədəniyyət İdarəsi və El Televiziyasının yeni layihəsinə start verildi. Sözün Sehri adlanan poeziya müsabiqəsi Nizami Gəncəvinin Nizami ili tədbirləri çərçivəsində həyata keçirilən ilk geniş formatlı televiziya layihəsidir. ARB-nin informasiya dəstəyi ilə ARB Günəş Televiziyasında yayımlanan müsabiqənin bir daha qeyd etmək istəyirəm, bugün final gününü yaşayırıq. Onu da nəzərinizə çatdırım ki, pandemiya dövründə ilk dəfədir ki, televiziya məkanında belə müsabiqə keçirilir. Bu səbəbdən karantin qaydalarına ciddi şəkildə əməl olunur. Ta əvvəldən finala doğru bizimlə bərabər addımlayan çox dəyərli münsiflər heyətini salamlamaq istəyirəm. Hər vaxtınız xeyirli olsun və bir daha sizi tamaşaçılarımıza təqdim edim. Bəylər Bəylərov, pedaqoq bizimlə bugün də bərabərdir. Yaqut Bahadur qızı, filoloq üzrə fəlsəfə doktoru Yaqut xanım, sizi də salamlayıram və nəhayət şair, qirayətçi Vaqif Yaqubovlu. Biz bərabər bir həftələr yaşadıq, bərabər necə deyirlər, həftələr yola saldıq. İştirakçılar seçim turlarından başladılar. 80 iştirakçı içərisindən biz təbii ki sizlər və digər dostlarla bərabər 11 iştirakçı iştirak etmək üçün Sözün Sehri Poeziya müsabiqəsində bizimlə bərabər oldular. Hər həftə Nizami Gəncəvinin bir poemasından siz müsiflər heyəti iştirakçılarımıza öz tapşırıqlarınızı verdiniz. Onlar da oxudular, əzbərlədilər, gəldilər, həm səhnə performansı göstərdilər, həm də şeirlərini çatdırdılar və xüsusi olaraq onu qeyd etmək istəyirəm ki, qiymətlənmə nəticəsində həmin iştirakçılar hər həftə bir və yaxud da iki iştirakçı ilə xudahafizləşdik. Və nəhayət bugün finala doğru gəlib çatdıq ki, üç iştirakçı birinci, ikinci və üçüncü yer uğrunda mübarizə apardılar və bugün onların da qiymətləndirilməsini bərabər edəcəyik. Həmçinin də bugün bir-birindən maraqlı musiqili qonaqlarımız var, həm də şeir nümunələri təqdim olacaq. Bəylər müəllim, iştirakçılar da şeir nümunələri çatdıracaqlar. Vaqif müəllim, sizin özünüzü də yəqin ki, bərabər eşidəcəyik. İrəliyən dəqiqələrdə, bax, bu həftələr ərzində nələr yaşadıq, hansı məqamlara toxunmaq lazımdır? Bu barədə təbii ki, sizə suallarımı ünvanlayacağım. Ancaq bu məqamda istərdim gözəl bir musiqi ifası gəlsin. Ta əvvəlindən sona qədər bizimlə bərabər olan xanəndə Sabir Hüseynovdan və Sabir bəyi
tarda müşahid edir Şakir Qədirov, kamançada İlqar Nəcəfov. Dinləyək. Sülsevərlər məskəni zəhmət hünər vətəni Sülsevərlər məskəni zəhmət hünər vətəni Sənə qoşdum nəğməni mənim Azərbaycanım Şərəfim şöhrətim şanım Mənim Azərbaycanım Şərəfim şöhrətim şanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Əsirgəməz töhvəsin, min neymətli bəhrəsin Əsirgəməz töhvəsin, min neymətli bəhrəsin Dosta açar süfrəsin, mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Sözün Sehri Poeziya müsabiqəsinin 5-ci verilişində biz Nizami Gəncəvinin 4-cü əsəri olan 7 Gözəli təqdim etmişdi müsiflər heyəti iştirakçılara. Onlar da 7 Gözəldən parçalar hazırlayaraq öz çıxışlarını göstərmişdilər. Söhbət bir halda 7 Gözəldən gedirsə, deməli 7 Gözəl də bizimlə bərabər olacaq. Məsələ bugün final günündə. Bəli, bəli, əlbəttə düz deyirsiniz, Zamiq müəllim. Bugün Nizami Gəncəvinin 7 gözəl poemasının 7 gözəli bizimlə bərabərdir. Kimdir o bəxtəvərlər, haradadırlar? Hind şahının qızı sevimli fürək, 14-lük ay kimi dilbər bir mələk. Çin xaqanının qızı Yağmanaz, gözəllər afəti, misli tapılmaz. Bir kəhlik yürüşlü, şux, solmaz pəri, Xarəzim şahzadəsi gözəl naspəri. Slavyan şahının rumi geyimli, gözəl nəsrin nuşu, türk tək sevimli. Məğrib patşahının Azəriyon qızı, Nura qərq eləyən
günü, ulduzu. Şanlı Qeysər qızı, şöhrətli Humay, Humayun gözəli, surəti Humay. Keykavus nəslindən dilli, diləkli, kəsranın dursəti, tavus bəzəkli. Nizami əbəs seçmir bu gözəlləri deyəsən. Hər biri bir-birindən gözəl gözəllərdir və hər birinə çox dərin minnətdarlığımızı bildiririk. İradə xanım, həmçinin sizə də. Sağ olun. Eşq olsun. Bəylər müəllim, bir məqama toxunmaq istəyirəm. Gözəllər, təbii ki, yola salıq onları, İradə xanım, çox rica edirəm. Nizami Gəncəvi əsərlərini ümumən yazdığında və xüsusi olaraq 7 gözələ toxunmaq istəyirəm. İlk olaraq bu gözəllərin seçimində, bu gözəllərin gözəlliyi, onların necə deyərlər, yəqin ki, gözəlliyi ilə bərabər daxilləri də Nizami Gəncəvinin seçiminə uyğun, hər birinin içində öz xarakteri var, elədirmi? Bilirsiniz, Nizami hələ xavərəngdə Bəhramlı partiyyətlə qarşısında durub, xəyalat dalanda azca da olsa o gözəllər haqqında məlumat vermişdi. Bir şey də deyək ki, bunların hər biri bir görkəmli şahzadədir. Böyük bir nəslin nümayəndəsidir. Hansısa böyük bir dövlətin şahzadəsi olmaq təbii ki, onların daxili aləmləri də tərbiyəvi baxımdan, onları xüsus tərbiyəçilər tuturlar. Onlar çox camalları gözəl olduğu kimi onların əxlaqları da gözəldir. Onlar sonradan onu bir daha bilirsiniz, harada sübut edir Nizami. O 7 gözəl ki, hər birinə günün birində, həftənin bir günü qonaq olur. Orada onlar söylədiyi ibrətamiz o hekayələr, düzdür o sevgi novellalardır, sevgi hekayətlərdir. Ancaq o nə qədər gözəl, nə qədər mənalı və axırda o yekun nəticəyə gəlmək təbii ki, tək o gözəlin deyil, onun millətinin, onun xalqına xarakteri olan xüsusiyyətlər və eyni vaxtda Nizaminin o xalq, o millət haqqında, təbiətdə baş verən hadisələr haqqında, münəccimi elmlər haqqında nələr varsa dərin bildiyini sübut eləyə bilmişdir. O surətlərdə onu da açıb. Yəni, sadəcə biz onlara bir epizodik gözəl kimi baxmalı deyilik. Nizami hər bir surətə, hər bir sətrə, hər bir elementar şeyə payım alan hər birində məna verək onun izahələrini göstərmişdir. Burada bu gözəllər dünyanın gedişatını açan gözəl xanımlardır və onlar eyni vaxtda ulduzlar onları himayə edir. Ülkədə 7 ulduz. Bunları bilmək üçün münəccim olmaq lazım. Bəlkə də münəccimdən də yuxarı bir savad sahib olmaq lazımdır. Və onların gözəlliyini dövlətləri ilə, xalqları ilə, millətləri ilə uyğunlaşdırıb gözəl bir səhnə yaradıb. Təşəkkür edirəm, bəylər müəllim, bax belə gözəl çıxışınız üçün. Və 7 gözəlin geyiminə görə təşəkkür etmək istəyirəm Elay Xınayevinə, başda Aynur xanım olmaqla 7 gözəlin geyimlərini təşkil etdilər, minnətdarlığımızı bildiririk. Bu məqamda gənc olmağına baxmayaraq, ancaq çox istedadlı müğənni dostumuz bu gözəl günümüzdə bizimlə bərabərdir. Mən dəvət edirəm İsa Müseyibov. İsa bəy, buyurun zəhmət olmasa. İncə dolum yer basmayıb yeriyə İncə dolum yer basmayıb yeriyə Başım baxdı
evim taxtı sevgilim. Başım baxdı, evim taxtı sevgilim. Evden çıxıb yüyürəndə sərvi boylu. Adam yesə boynu görməz incə belli. Topuğunda sarmaşanda qara saçlı. Topuğunda sarmaşanda qara saçlı. Qoşub adam sığmayan darağısı. Qoşub adam sığmayan darağısı. Qar üstünə qardan müştək al yanaqlı. Qar üstünə qardan müştək al yanaqlı. Evdən çıxıb yüyürəndə sərvi boylu. Badam yesə boynu görür incə belli. Topuğunda sarmaşanda qara saçlı. Topuğunda sarmaşanda qara saçlı. Sevgilim, adaqlı İfası üçün bir daha İsa Müseyibova öz dərin təşəkkürümüzü bildiririk. İrəliyən dəqiqələrdə vaxt zaman kəsiyində biz qaliblərimizi də təbii ki dəvət edəcəyik. Bu məqamda ta əvvəldən sona qədər Ağdaşdan olan iştirakçımız və üçüncü yerin sahibi, qalibi Dostyeva Əfsanə xanım dəvət edək. Əfsanə xanım, buyurun. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necədir əhvalınız? Şükür, yaxşıdır. Həftələrlə Müsiflər Heyəti ilə bərabər olduq. Nələr baş verdi, nələr oldu, razı qaldığınız məqamlar, narazı qaldığınız məqamlar. Necədir ümumiyyətlə indi əhvalınız? Şükür, hər şey yaxşıdır. İlk öncə dəyərli müsiflərimizi və bütün tamaşaçılarımızı salamlayıram. Çox şükür ki, hər şey yaxşıdır, qaydasındadır. Hansı müsifimizdən narazı qalmışdınız? Heç birindən, hamısından razıyam. Deyilər məlli. Bəli. Bəli. Razıyam hamısından. Hər birinizdən razı. Vaqif Məmmədiyə razısı, Yaqut xanımdan da. Bəli, hamısından. Yaqut xanım, nəyəsə əlavə etmək istəyiriz? O zaman sizi dinləyək. Buyurun. Sonda mənim bir balımdan Əfsanə üçüncü yerə layiq görüldü. Həncə Əfsanə ümumiyyətlə gözəl iştirakçımızdır. Həmişə hər zaman səliqəli, gözəl. Bugün də çox gözəldir, səhniyə yaraşandır. Uğurların bol olsun, inşallah gələcəkdə daha gözəl uğurlar əldə edəcəksən. Və əvvəldən axıra getdikcə Əfsanə doğrudan da o ümidləri doğrultdu. Əvvəl hıçqırtı vardı onun çıxışlarında, sonra onları da aradan götürmüşdü. Bəli. Yəqin ki, həyat özü səni hər zaman uğurlarla qarşılaşdıracaq. İnşallah, çox sağ olun. Sağ olun. Biz də sənə, Səni xanım, həyatda bol-bol şanslar, bol-bol uğurlar arz edirik. Çox sağ olun. İnşallah növbəti bax belə müsabiqələr olsun, yenidən iştirak edəsən. İnşallah. Və onu da arz edək ki, üçüncülük yox, birincilik qazansın. İnşallah. Ümumiyyətlə, bu da birincilik deməkdir elə. Çünki iştirakçılar içərisindən seçilmək, bu məqama qədər gəlib çatmaq və finalda üçlüyə daxil olmaq üçün bütün iştirakçılar can atırdı. Ancaq bu sizə nəsib oldu ki, siz üçüncü yerə rəva görüldünüz. Təbii ki, həftələr bir-birini əvəz etdikcə biz Əfsanə xanımdan tapşıqlara əsasən şeirlər eşidirdi, dinləyirdi və mən başlanğıcda da qeyd etdim ki, həm musiqili qonaqlarımız olacaqdı, həm də şeir nümunələri təqdim olunacaq. Əfsanə xanım, sən də yəqin ki, gözəl bir şeir hazırlamışsan və təqdim edəcək. Bildiyim qədərilə, təbii ki, Azərbaycanımız 44 günlük savaşdan üzüa qalibiyyətlə çıxdı. Biz mənfur düşməni məhv etdik və bütün bir Azərbaycan olduq. Və bildiyim qədər hazırladığın şeir nümunəsi də vətənpərvərlik. Bəli. Eşidə biləyəsiniz. Otuz ildir gözləyirdik bu günü.
ərşə bülənd olmuşdu. Məsum şəhid analarının fəryadı, ahı, ünü. Kim kəsti kəsilməyən bu kör düşmüş düyünü? Söyləyirəm, yaxşı bax, yaxşı gör, yaxşı tanı. Yenilməyən xalqımın ali baş komandanı. Basılmaz millətimin, minnətdar millətimin ali baş komandanı. Qüdrətli əlləri ilə kəsti, doğradı, yıxdı. Qat qarışıq rəngləri bir-birindən ayırdı. Haykırdı təmkin ilə, daha sözlər qurtarıb. Ucuz sözlər qurtarıb. İndi söz silahındır, indi söz Allahındır. Qarabağ Azərbaycandır. Vaxtdır, gecikmək olmaz. Qalx, qalx ayağa Azərbaycan. 30 ildir gözləyirdik bu günü. Onun həqiqət səsi qitə-qitə yayıldı. Qocalıqdan kar olmuş, qulaqları tutulmuş qoca dünya ayıldı. Həqiqətin uğrunda, ədalətin uğrunda təpər, qeyrət oyandı. Məhv etdi əzmi ilə erməni faşizmini, bədi, pisi, vandalı. Qarabağa sarmaşan alaq otu, qanqalı. Dedi, zəfər rənglidir atdığımız hər mərmi. Söylədiyim hər bir söz düz hədəfə dəymirmi? Atdığım hər bir addım həqiqəti demirmi? Söylədi tarix boyu, tarix bizi anacaq. Bizim zəfər günəşimiz əbədilik yanacaq. Dünya baş əydi onun sarsılmaz inamına, həqiqətə tapınan andına, imanına. Sənin hər sözün, hər kəlmən dillərə dastan oldu, ordumuza güc oldu. Tarix durduqca çıxmaz xalqımızın yadından ordumun igidliyi. Tarix durduqca çıxmaz xalqımızın yadından bu qəhrəman ad, soyad, general mayor Həşimov Polad. Sənə güc, qüvvət verən minlərlə şəhid qanı. Göylərə qaldırdığın üç rəngli bayraq oldu. Ucadan deyim bir də, ay ulduzlu bayraqlı, daim yarlı, yaraqlı, qardaşımız, qanımız Türkiyə dayaq oldu. Türkün dəstəyi ilə qəddara qəbir qazdın, ədalət dərgahında Türkün ölməz ruhuna yeni bir dastan yazdın. Bugün başımız uca, bugün üzümüz ağdır. Qarabağda dalğalanan, haqdan gələn bayraqdır. Sən mənim tariximə zamanlar zamanısan. 21-ci əsrin məğrur qəhrəmanısan. Tarixə imza atan bir xalq qəhrəmanısan. Tariximin zirvəsində əriməyən qar şalımsan. Kim deyir ki, marşalım yox, sən birinci marşalımsan. Yox, bu adı mən vermirəm. Bunu sənə haqqın verir. Uğrunda can qoyduğun, mərtəbəyə yüksətdiyin, yenilməyən xalqın verir. Nə qədər tərif desək də, ali baş komandana, yenə də azdır. Bu əsrin canı qanı şanlı tariximizdə yeni tarix yaratdı, yeni tarix də yazdı. Bu müqəddəs, əziz gündə üz tuturam, ulu öndər, dədə Heydər ruhuna. Bayraqdarım, öndərim, ölməz ruhun
şad olsun. Qəhrəman millətimiz, soyadımız, soyumuz, torpağımız şad oldu. Şuşamız, Qarabağımız azad oldu. Bu yol sənin getdiyin yol, qoyub getdiyin yoldu. Bu yol sənin vəsiyyətin, bu yol sənin həqiqətin. Bugün sənin vəsiyyətin tam oldu. Bunu tamam eyleyen qəhrəman ilham oldu. Qoy eşitsin bütün dünya, qoy eşitsin yaxın uzaq, qoy eşitsin oğul uşaq, qoy eşitsin düşmənim də, sən günəş tək yanacaqsan. Tarix boyu Azərbaycan səmasında sən əbədi prezidentim olacaqsan. Əfsanə xanım, çox təşəkkürlər. Çox minnətdarıq. Təbii ki, biz qalib olaraq ayrıldıq. Hələ neçə-neçə şeir nümunələri yazılacaq, neçə-neçə musiqilər bəslənəcək. Bəli, biz dəmir yumruq olaraq düşməni məhv etdik. Bugün bütöv bir Azərbaycanıq və üçrəngli ayıldızlı bayrağımız daima səmalarda dalğalanacaq. Biz hər zaman fəxri kürsünün ən yüksək pilləsində dayanmaq üçün yaranmışıq sanki. Biz bir olduq, gücümüzü bir yerdə toparladıq və mənfur düşməni məhv etmək gücümüzü göstərdik. Və bunun üçün də təbii ki, Ali Başkomandana öz dərin sonsuz təşəkkürlərimiz, minnətdarlıqlarımız və bu yolda şəhidlərimiz oldu. Qazilər qazandı. Bütün şəhid anabacıları qarşısında hörmətlə baş əyirik. Qazilərimizə isə uca Rəbbimdən şəfa nəsib olmasını arz edirik. Və sənə də sonsuz təşəkkürlər. Mən əminəm ki, seçim olsaydı, 10 xal tam olaraq sənin olacaqdı. Əfsanə xanım, bu məqamda mən El Televiziyasının baş prodüseri Ceyhun Səbzəliyevi dəvət etmək istəyirəm. Həm təbii ki, bu həftələr ərzində onu da Ceyhun bəy buyurun deyəcəklər olacaq. Həm də sizi xüsusi olaraq diplomla və daha nəsə də var mükafatlandıracaq Ceyhun bəy. Ceyhun bəy, sizi eşidək, sizi dinləyək. Axşamınız xeyir, hörmətli televiziya tamaşaçıları, axşamınız xeyir, hörmətli müsiflər. Bu 7 gün ərzində, 7 həftə ərzində çox böyük əziyyət çəkdiniz. Bu telelahiyyəni dəstək olan Mədəniyyət Nazirliyinə, Ağdaş Regional Mədəniyyət İdarəsinə öz təşəkkürümü bildirirəm. Ümumilikdə media yayım olaraq ARB televiziyasına, ARB Günəş televiziyasına bu münasibətlə bütün El televiziyasının komandasını ürəkdən təbrik edirəm. Həftənin sonuncu verilişidir, final günüdür. Final günü münasibəti ilə də bütün iştirakçıları təbrik edirəm. Zəfər bayramı münasibətlə bütün xalqımızı təbrik edirəm. El televiziyasının möhtəşəm bir sözün sehri müsabiqəsində iştirakçı olan Əfsanə xanım bu layihədə 3-cü yerinə təyin olunub və bu yeri münasibətlə də sizi təbrik edirəm. Bu layihədə iştirak etmək belə bir uğur idi. Bu yeri tutmaq böyük bir uğurdu və hər zaman uğurların bol olsun. Hələ sən gəncsən, gələcəyin var. İnşallah gələcəkdə daha uğurlar qismət olar. Bu gül çələngi də yəqin ki Əfsanə xanım üçündür. Təqdim etsin Ceyhun bəy, diplom da sənindir və zərfin içərisində olan qiymətli hədiyə də sənindir. Təşəkkür edirəm. Təşəkkürümüzü bildiririk. Uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Bizdən xatirə olaraq yəqin ki, Əfsanə xanım saxlayacaqsınız bax bu diplomu. Bir daha uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Təşəkkür edirəm. Tamaşaçılarımızın diqqətinə çatdırım ki, bizimlə bərabər 3-cü yerin qalibi Ağdaşdan olan Dostyeva Əfsanə xanım idi. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan, yaxşıdır yarımçı papaqçılıqdan. Üçüncü yerin qalibini yola saldıq və bu məqamda növbəti musiqili qonağımızı dəvət etmək istəyirəm. Hacıyeva Zülfiyə xanım, gözəl xanəndə gənc ifaçı. Zülfiyə xanım, buyurun. Müzik
Çox sağ olun, çox minnətdarlığımızı bildiririk. İkinci yerin sahibini, dalibini dəvət etmək məqamıdır. Göyçaydan bizə qoşulmuşdu Məmmədova İradə xanım. Yaşının az olmağına baxmayaraq çox istedadlı, həqiqətən də istedadlı bir gəncimizdir. Bizim Sözün Sehri Poeziya müsabiqəsində iştirak etdi və iştirakçılar içərisindən seçilərək, ələnərək gəlib çatdı bu müsabiqəmizin ikinci yerinin qalibinə. Və mən bu məqamda dəvət edirəm elə İradə xanım. İradə xanım, buyurun zəhmət olmasa. Hər vaxtınız xeyir olsun İradə xanım. Salam, mən də sizi, hörmətli müsiflərimizi, dəyərli tamaşaçılarımızı salamlayıram. Gəldi çatdıq final gününə, bu gözəl günümüzə və həftələrlə bizimlə bərabər oldunuz. Kövrəldiyiniz anlarda oldu, küsdüyünüz məqamlarda oldu. Hansısa həftədə, yox mən daha gözəl deyəcəkdim, niyə deyə bilmədim dediyiniz anlar da oldu. İndi necədir əhvalınız? İndi əladır, yəni bura çıxa bilmişəmsə, çox xoşbəxtəm. Buna görə sizə, LTV-nin bütün komandasına təşəkkür edirəm, hörmətli müsiflərimizə təşəkkür edirəm. Allah hər birilərinə can sağlığı versin. Çox dəyərli müsiflər heyətimiz, Rədə xanım haqqında kimin deyəcəkləri var bu həftələr ərzində? Vakıf müəllim, sizi eşitmək istəyirik. Mən bu həftələr ərzində İradə xanım haqqında sözümü demişəm.
Bəli, bəli. Demişəm, burada təzədən olayı təkrar eləməyin mənası yoxdur. İradə xanımın yaşının çox az olmağına baxmayaraq, Nizami dəryasına baş vura bilməyi özü hünərdir. Bəli. Yəni, onun qəzəl deməyi də dinlədik biz və xəmsəsindən olan parçaları da dinləmişik. Yəni, bu yaşda qəzəl deməyin özü də hünərdir. Bəli. Qəzəli yaşda adamlar var ki, deyə bilmirlər. Mən İradə xanımı ilk gündən müsbət qiymətləndirmişəm. Bu gündə ona gələcəyinə də inanıram. Hələ çox cavandır, hədsiz dərəcədə. 14 yaşı var. 14-dür, 15-dir. 15. 15. Gələcəyə qabaqdır. Yox, biz heç. Biz başlayanda 14 idi. 15 oldu. Filala çatmışıq, artıq 15-dir. Mən İradə təbrik edirəm. Sağ ol. İradənin gələcəyinə inanıram. İradə çox istedadlı baladır. Allah qorusun. Amin. Təşəkkürümüzü bildiririk Vaqif müəllim sizə. Bu məqamda təbrik üçün söz verməmişdən öncə istəyirəm İradə xanım sizdən bir gözəl şeirdir. Qəzəldir. Nə söyləyəcəksiniz bugün? Əl-Kərimdən nə xoşbəxt deymişəm, bir zaman Allah şeirini söyləyəcəm. Nə gözəl. Dinləyəcəm. Nə xoşbəxt deymişəm, bir zaman Allah. Xəbərim olmayıb bu səadətdən. Nə xoşbəxt deymişəm, nə xoşbəxt, xoşbəxt. Bu gün eşitmişəm bunu həsrətdə. Niyə yazmamışam o zaman Allah? Əlimə qələm də gəlməyir indi. De, niyə aramızdan küləklər əsir? Aramız de, niyə belə sərindi? İçdiyim o su da səadət imiş, işə getməyim də, qayıtmağım da, ona baxmağım da xoşbəxtliyimiş. Onu yuxusundan ayıltmağım da, dünya başdan başa səadət imiş. Mənsə bu dünyanın qoynunda yanmış, dünya fırlanırmış sevinç gücü ilə, bəs indi nə olub belə diyanmış? Göylər səadətin çətriymiş. Torpaq da səadət məhbəriymiş. Gecələr toranlı vüsal məskəni. Hər səhər ruhumun səhəriymiş. Dilin quruyaydı sərin ay həsrət. Sən bugün könlümü tarimar etdin. Ya bunu vaxtında deyəydin mənə, ya da ki lal olub heç dinməyəydin. Dünya başdan başa səadət imiş. Görəsən, heç bir də olar mı yenə? Dünya başdan başa nəymiş dedin? Dünya başdan başa nəymiş de nə? İradə xanım, çox təşəkkür edirik. Dahilərdən biri söylüyor ki, xoşbəxtlik bazarlarda satılmaz. Varlılar alsın, kasıblar ona həsrətlə baxsın. Xoşbəxtlik bizim iç dünyamızdır, xoşbəxtlik bizim özümüzdür. Mən sizə də bol-bol xoşbəxtlik arz edirəm. Və bu məqamda artıq təbrik üçün söz verəcəm İl Televiziyasının xüsusi layihələr departamentinin baş redaktoru Rəna İbrahimov. Rəna xanım, sizi salamlayıram, hər vaxtınız xeyir olsun. Biz bu həftələrdə bərabər olduq, ta seçim turlarından bu ana qədər. Ona görə bilirəm ki, sizin daha çox deyəcəkləriniz var. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Axşamınız xeyir olsun, hörmətli müsiflər, gələn qonaqlar. Mən sizin hər birinizi ürəkdən salamlayıram. Dahi Nizami Gəncəvinin, Şeyx Nizaminin 880 illiyi münasibəti ilə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Ağdaş Regional Mədəniyyət İdarəsinin yəni dəstəyi ilə bizim birlikdə bu layihəmiz, Sözün Sehri telelayihəsi düşünürəm ki, bölgənin mədəni həyatında çox önəmli bir hadisə oldu və bununla da sübut olundu ki, biz Azərbaycanlılar, biz Azərbaycan xalqı bütün dönəmlərdə müdrik və ağıllı sözlərə hər zaman ehtiramla yanaşmışıq. Mən hər kəsi təbrik edirəm.
əməyi keçən hər bir kəsi təbrik edirəm. Xüsusilə El Televiziyasının peşəkar və bacarıqlı kollektivinə minnətdarlığımı bildirirəm ki, bax bu çətin, həm də məsuliyyətli bir layihənin öhdəsindən biz uğurla gələ bildik. Və mən inanıram ki, biz bundan da gözəl layihələrə, bundan da necə deyim, daha səmərəli cəmiyyət üçün xeyri ola biləcək layihələrə hamımız birlikdə imza atacaq. Mən iradəni təbrik edirəm. Bizim yaşı az, amma istedadı böyük olan deməli, iştirakçımız. Mən bu yaxınlarda Bəylər müəllimlə müzakirə eləyəndə, bu sözün sehri verişini müzakirə eləyəndə, mən dedim ki, Bəylər müəllim, sizin üçünüzün də, yəni Vaqif müəllimin də, sonra Yaqut xanımın da, sizin özünüzün də, Bəylər müəllim, üzərinizə çox böyük bir məsuliyyət düşür. Çünki bu 12 nəfər istedadlıların ən istedadlısıdır. Və həqiqətən də bunların içərisindən mən Bəylər müəllimə dedim ki, bunlar 12 nəfərdən siz 3 nəfəri necə seçəcəksiniz və mən sizə təşəkkür edirəm bir daha ki, siz bax bu necə deyim, seçimdə ədalətlə yanaşdınız bu iştirakçıların çıxışlarına. Çox sağ olun. Təşəkkür edirəm Rəna xanım və hədiyyələr zəhmət olmasa təqdim edək diplomumuz, gülçələngiz və qiymətli hədiyyəmiz. Siz təqdim edin zəhmət olmasa Rəna xanım. Çox sağ olun. Sənin diplomun içərisində də hədiyyə. Onu da deyim ki, iradə, yəni bax bu həftələr ərzində onun necə deyək, bax belə puxtələşməsi bizim gözümüzün önündə olur. Mən hətta deyirdim ki, fikirləşirdim ki, yaşı azdır, bəlkə də bu ilk həftələrdə iradə bizi tərk eləyəcək, amma bu belə olmadı. İradə, sənə gələcək həyatında uğurlar arzulayırıq. Və təbii ki, öz əzmi sayəsində, Rəna xanım, bacarığı sayəsində, istidad sayəsində. Əlbəttə, çox iddialıdır. Mən həmişə deyirəm ki, yəni, bax, müzakirəmizə də deyirdim ki, bu qız çox iddialı qızdır. Və öhdəsindən də gəldi, bugün ikinci yerlə onu təbrik etdi, qiymətləndirdi. Sizə də dərin minnətdarlığımızı bildirirəm, Rəna xanım, çox təşəkkür edirəm. Layihədə əziyyəti keçən şəxslərə təşəkkür edirəm və haqqların halal eləsin. İnci tək sözlər seç, az danış. Az din, qoy az sözlərinlə dünya bəzənsin, az sözün inci tək mənası solmaz, çox sözün kərpiz tək qiyməti olmaz. Nizami də sənə öz xeyir duasını verdi, İradə xanım və sizi böyük sevgi ilə məhəbbətlə yola salırım. Çox sağ olun, təşəkkür edirik. Növbəti musiqili qonağımız var, hansı ki, bax bu sözün seyri poeziya müsabiqəsində elə ilk həftələrdən bu həftəyə qədər bizimlə bərabər olan çox istedadlı gənc xanəndəmiz Elşad Ehtiramoğlu bu həftədə bizimlə bərabərdir. Onu tarda müşahidə edəcək Məzahir Abbasov kamançada Şahin İbrahimli. Dəvət edək Elşad bəy. Səfası yaxşıdır, yayan Qeybəti pülhanidə, yayan Nəğmə sədansı yaxşıdır, yayan Başlanır şuur nəvam Süt şuurun hər sözüm Hər bir nəvaz yaxşıdır Yaram, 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 yaram Sakit ol bir an əzizim Başlanır şuur nəvam Süt şuurun hər sözü Hər bir nəvaz Nasıl yaşadı yara Müzik
sən keçən hər gecənin zövqü səfası yaxşıdır. Qeybəti pünhani bəyən nəğmə sədası yaxşıdır. Sakit ol diran əzizim. Sakit ol bir an əzizim, başlanır şuur nəvə. Çünki şuurun hər sözü, hər bir nəvası yaxşıdır. Aman, aman. Kaman olmasa xanəndə vəcdə gələrmi tar ilə kaman olmasa tar çalan meylə ilə səyə zabu segah yaxşıdır bir kaman bir tar ilə canan dəvası yaxşıdır ay balam Eşkidən bimar olan şəxsə əlac olmaz yəqin Bir kaman bir tar ilə canan dəvas yaxşıdır Bir vəfa dostu nə yər, yüz min ola bir hudədir Tutkinən dost ol çətin, əqlin ədayası yaxşıdır Şah ədəbsizlik edər, bir bəzmidə nöqsan ola yar Şübhəsiz ol şahidən, aqil gədası yaxşıdır. Bəstəsə hörmət əgər hər kimsə ki xanəndəyə Hazı bilsin ki onun elmi zəkası yaxşıdır Ay əman, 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 əman Ay əman, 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 əman Yər əman, əman, əman Ax yər əman, əman, əman Heller mende de yoksa Heller senden şanası mende Atamam kesip menden ayrılmam senden Durma kapı dalında gözüm kaldı halında Gidip anama deyim gelin kalım yanında Hadi güzel yar Durma kapı dalında gözüm kaldı halında Gidip anama deyim gelin kalım yanında Hadi güzel yar Thank you.
məndən ayrılmam səndən. Durma qapı dalında, gözüm qalıb halında, gedib anama deyim, gəlim qalım yanında, hadi gözəl yar. Durma qapı dalında, gözüm qalıb halında, gedib anama deyim, gəlim qalım yanında, hadi gözəl yar. Müsiklərimiz, sizə də öz dərin minnətdarlığımızı bildirir. Sözün seyri poeziya müsabiqəsində sizin də əziyyətiniz, zəhmətiniz az olmadı və demək olar bütün həftələrdə bizimlə bərabər oldunuz və sizi də yaddan çıxarmadıq, sizi də unutmadıq. Bax, belə gözəl diplomlarla El Televiziyası olaraq sizi qiymətləndiririk. Çox minnətdarlığımızı bildiririk. Tarda Məzahir Abbasov idi, Elşad Ehtiramoğlu müşahidə edirdi. Elşad Ehtiramoğlu bizim çox istedadlı xanəndəmiz. Elşad, yenidən görüşəcəyik təbii ki. Və kamançada Şahin müəllim İbrahimdir. Şahin müəllim, sizi də təbrik edirik və təltif edirik. Və bir daha sizə öz dərin minnətdarlığımızı bildiririk. Var olun. Və nəhayət gəlib çatdıq birinci yerin qalibini təqdim etməyə. Ağdaşdan Sözün Seyri Poeziya müsabiqəsinə qoşulan Şixəliyeva Türayinə xanım elə seçim turlarından münsiflər heyətinin rəğbətini qazanmışdı. Həm səhnə performansı ilə, həm səlisliyi ilə, səsinin o tembri ilə, hərəkətləri ilə, mimikası ilə, jestləri ilə, ümumən hər şey ilə mən deyərdim ki, elə münsiflər heyəti sizin rəğbətinizi qazanmışdı və final günündə də yenidən bizimlə bərabərdir. Türayinə xanım, buyurun zəhmət olmasa. Bir daha salamlayıram sizi. Mənim sizi salamlayıram. Hər vaxtınız xeyir olsun. Teşəkkürlər. Münsiflərimizi salamlayıram, dəyərli tamaşaçılarımızı salamlayıram. Aha, başlayaq bir qədər sizinlə söhbət edək. Necə oldu, çətin olmadı sizə? Əslində, öhdəsindən çox gözəl gəlirdiniz, bacarıqla, cəsarətlə, inamlı addımlayırdınız və nəhayət birinciliyi əldə etdiniz. Bəs özün üçün düşündüyün bir çətin məqam oldu mu? Bax, burada çətin oldu, amma üzərindən ustalıqla keçməyə bacardım. Oldu mu elə bir an? Təbii ki, çətin anlar oldu, amma mən düşünürəm ki, elə çətinliyi aşaraq qalibiyyətə gəlmək ən böyük zəfərdir və buna görə də qürurlanıram. Əlbəttə, münsiflər heyətimizi mən əminəm ki, sözü olacaqdır məsələ Türayinə xanım haqqında. Odur ki, qısa da olsa hər birinizdən Türayinə xanım haqqında fikirlərinizi almaq istərdim. Buyurun. Yaxşı, mən deyim. Buyurun, buyurun. Türayinə xanım haqqında danışmaq uzun uzadı ehtiyac yoxdur. Sadəcə deyirəm ki, o artıq özü münsiflərdə otura bilər, bu qədər. Təşəkkürlər. Gəbiz xanım. Turanə hər zaman həsrətlə gözlədiyimiz ifaçıdır. Yəni, onun biz ifasını müsabiqənin iştirakçısı kimi ən çox ümit bəslədiyimiz və ifasını həsrətlə gözlədiyimiz bir müsabiqə iştirakçısıdır. O çıxış eləyəndə mən heç vaxt vərəqə baxmırdım ki, haradasa, hansı sözdə nəsə düzdə onun da nöqsanları olub. Ancaq mən o nöqsanların içindən keçirdim, çünki o əsl səhnədə aktor kimi çıxış eləyirdi. Hətta bir aktorun monologu kimi orada epik əsərdir, nizamin əsərləri. O epik əsərdəki o səhnəni elə canlandırırdı ki, biz elə bilirdik ki, doğrudan o səhnə gözümüzün qarşısında bir aktor ifasında dinləyirik. Turanə yetişmiş artıq qirayətçidir. Mən onu belə təbrik edirəm, uğurlar arzulayıram. Təşəkkürlər. Vaqif müəllim. Türayinə xanım bütün müsabiqə boyu
kazandığı ballar ki var idi, artık olan hamısı onun hakkında sözü deyir. O ilk günden bugüne kadar hamısı en yüksek bal aldı. Turana hanım, böyle Yavuz hanım demiş, artık peşekardı. O peşekarlığına göre de o bugün bak birinci yerdedir. Turana hanımın her şey güzeldi. Yani nitki de güzeldi. Duyumu da güzeldi. Sen birinci yeri birinci günden kazanan kızına geldin. Teşekkür ederim Akmelim. Turana hanım. Yani özür istedim, bir əlavə edeyim. Düşünürüm ki, qalibiyyətin dildə rəqəmlə bir pilləsi var, ama bu sözleri bu insanlardan eşitmək mənim üçün ən büyük qalibiyyətdir. Bu sizin ən büyük qazancınızdır, mən deyirəm, ve bunu siz özünüz kazandınız. Teşekkür ederim, çok sağ olun. Şeyr ərmağın edəcək siz yəqin həm bizə, həm tamaşaçılara. Elə isə sevə-sevə dinləyin. Teşekkürler. Eğer bütün bəşəriyyət ədüv vicanım ola, ürək süqut eləməz aldığı mətanətdən. Ricav xöffə məkan vermərəm, gər alimlər min ildə vəz edələr dəhşət qiyamətdən. Pələnglər tuta dövrüm, çəkinmərəm əsla. Və ya ki vəd edələr dövləti cahanı mənə, ki bir kəsə baş əyim, iczimi bəyan eləyim. Əyilmərəm, nə ki yer, versələr səmanı mənə. Yanımda gər dura cəllad, əlində şəmşiri, ölüm gücü ilə mənə hökm edə, olum təslim. Əyilmərəm yenə, haşa! Ölüm nədir ki onun gücü ilə xalqa həqiran eyliyim təzim? Cahanda yox elə bir qüvvə, baş əyim ona mən. Fəqət nə güclü, zəif bir vücud var. Yahu ki hazıram yıxılıb xaki payinə, hər gün öpüm ayağını içsilə. Kimdir o? Nedir o? Ana. Ana. O adın qabağında bir qul tək, həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmi istirahət. Əs, ey küləy, bağır, ey bəhri biyaman ləpələn, atıl cahana sən, ey ildırım, alış, parla, gürulda, taq-ı səmavi gürulda, çatla, dağıl, sön, ey günəş. Yağışın yağdır, ey bulud, ağla. Bunlar mənə əsər eylər mi? Mütləqa yox. Yox. Fəqət ana, o müqəddəs adın qabağında, o pak bağrına bassın, məni desin, lay lay. Təbəssüm oynadaraq titriyən dodağında, bütün vücudum əsər. Ruhum eyliyər pərvaz, uçar səmalar o aləmi xəyalətdə, yatar, ölər bədənim. Nitqdən düşər bir söz. Ana, ana, sənə mən rahibəm itayətdə. Çox minnətdarıq, çox təşəkkür edirik sənə. Və təbrik üçün yenidən söz verəcəm Ağdaş Regional Mədəniyyət İdarəsinin məsləhətçisi Ağayeva Natəvan xanım. Zəhmət olmasın. Salam.
Salam əziz izləyicilər və hörmətli müsiflər heyəti. Qeyd edim ki, bu müsabiqə Ağdaş Regional Mədəniyyət İdarəsinin təşəbbüsü ilə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi və El Televiziyasının birgə təşkilatçılığı ilə həyata keçirilmişdir. Diqqətinizə çatdırım ki, müsabiqəyə Ağdaş Regional Mədəniyyət İdarəsinə daxil olan 4 rayondan Zərdab, Ucar, Ağdaş, Göyçay rayonundan ümumilikdə 80 nəfər iştirakçı qatılmış və 2 seçim turu ardından onlardan 11 nəfər müsabiqədə iştirak etmək hüququ qazanmışdır. Bugün isə artıq yekundur. Belə müsabiqələrin, layihələrin keçirilməsi dahi şairlərimizin, sənətkarlarımızın irsinin gələcək nəsillərə çatdırılmasında mühüm əhəmiyyət kəsb edir. Həmçinin bir şeyi fəxr hissi ilə qeyd etmək istəyirəm ki, bildiyimiz kimi bu il qələbəmizin birinci il dönümüdür. Bütün Respublika ərazisində olduğu kimi Ağdaş Regional Mədəniyyət İdarəsi də bu münasibətlə silsilə tədbirlər həyata keçirmişdir. Onlardan biri xüsusilə qeyd etmək istəyirəm. Birinci Ağdaş Zəfər Musiqi Festivali idi, hansı ki, bu yaxın günlərdə möhtəşəm qala konserti keçirildi və həmçinin 8 noyabr tarixində rayon mərkəzində möhtəşəm tədbir keçirdik. Biz Ağdaş Regional Mədəniyyət İdarəsi olaraq belə tədbirlər keçirərkən şəhidlərimizin əziz xatirəsini yad edilməsini rəhbər tutaraq onların gənc nəsillərə tanıdılmasında var gücümüzlə çalışırıq. Həmçinin xüsusilə qeyd etmək istəyirəm ki, Ağdaş Regional Mədəniyyət İdarəsinin rəisi Səxavət Məmmədov bu məsələləri daim diqqət mərkəzində saxlayır və belə tədbirlərin yüksək səviyyədə keçirilməsi üçün əməli işlər görür. Bu belə yüksək səviyyəli tədbirlərdən biri də əlbəttə ki, bu sözün sehri layihəsi idi və mən Ağdaş Regional Mədəniyyət İdarəsi rəisi Səxavət Məmmədov adından bütün iştirakçıları və həmçinin qalibləri təbrik edirəm. Onlara müvəffəqiyyətlər arzu edirəm və xüsusilə müsiflər heyətimizi və bu layihənin həyata keçirilməsində böyük əməyi olan bütün televiziya əməkdaşlarına təşəkkürümü bildirirəm. Natifə xanım, çox təşəkkür və minnətdarlığınızı bildirir. Təbii ki, hədiyyələr də siz təqdim edəcəksiniz. Gül çələngi, diplom və xüsusi olaraq mükafat. Məsələ Turanə xanım üçün. Mən bir daha Turanə xanımı təbrik edirəm və ikinci, üçüncü və hətta birinci yeri dinlədim və müsiflərimizin nə qədər doğru qərar verdiyinə bir daha şahid oldum. Çox sağ olun, Turanə xanım, sizi də təbrik edirəm, müvəffəqiyyətlər arzu edirəm. Bir daha təşəkkür, minnətdarlığımızı bildiririk və Turanə xanım, mən də sizə həyatınızda, gələcək işlərinizdə uğurlar, nailiyyətlər, müvəffəqiyyətlər arzu edirəm. Bütün nə gözəlliyi varsa sizin üçün olsun. Təşəkkürlər, çox sağ olun. Qüvvət elimdədir, başqa cür heç kəs. Heç kəsə üstünlük eyləyə bilməz. Hər uca rütbədən biliniz fəqət, alimin rütbəsi ucadır əlbət. Təşəkkürlər edəyin Nizamiyə də və sevgi ilə, ehtiramla yola salaq sizi. Təşəkkürlər. Və bir daha qeyd etmək istəyirəm ki, məsələ Sözün Sehri Poeziya Müsabiqəsi Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Ağdaş Regional Mədəniyyət İdarəsinin təşkilatı dəstəyi ilə informasiya dəstəyi ARB televiziyası, məsələ ARB Günəşdə bizə baxırdınız, bizi izləyirdiniz əziz dostlar. Təbii ki, El televiziyasının yeni layihəsidir. El televiziyası zamanla çox gözəl layihələrə imza atıb və bu layihə də həmin layihələr sırasındadır.
başına dolanım tez gel gel qadan mənəm gəl gəl başına dolanım tez gel qadan mənəm başına daha. Təşəkkürlər Elşad Ehtiramoğlu. Minnətdarlığımızı bildiririk. Elşad sənə var olasın. İnşallah qismət olsun, yenidən görüşərik. Bu məqamda yəqin ki bəylər müəllimdə, Yaqub xanımda etiraz etməzsiniz. Çünki biz hər zaman Vaqif Yaqubovunu qiraətçi olaraq təqdim edirdik. Və rica edək tamlıqla Vaqif müəllimi dəvət edək. Bir Vaqif müəllimdən şeir istəyək. Olarım Vaqif müəllim, yəqin ki sözümüzü yerə salmarsınız. Sizin özünüzü dəvət edək və sizdən gözəl bir şeir nümunəsi alaq. Buyurun Vaqif müəllim. Deyirlər, ən uzun ömürlü ağaclardan biri çınardır. Təxminən 500 ildən artıq ömür sürmüş bir çınar qurumuşdu. Ətrafındakı cavan yaşıl ağaclar ona irad tuturlar. Ağsaqqal, nə qədər yaşamaq istəyirsən? 500 ildən artıq yaşamısan, qurumusan. Amma yıxılmaq istəmirsən. Çınar deyir, məğrur-məğrur yaşamışam. İndi quru bir çınaram. Ömrü boyu əyilmədim. İndi əysələr sınaram. Mən nə həzin nəğməliyəm, nə də sərin kölgəliyəm. Artıq quru adım qalıb, indi çınar heykəliyəm. Dik dayanmış bir odunam ağaçların sırasında, ana leylək yuva qurub qollarımın arasında. Mən qurumuş ağac kimi yıxılmalı, yanmalıyam. Fəqət bir ana leyləyin balaların yaşatmaq üçün
dözməli, dayanmalıyam. Deyirəm görəsən, insan ömrü niyə azdır? Bu hikməti duyan varmı? Yaş olsa da 90 ya 100 bu dünyadan doyan varmı? Varmı deyən ayrılığın şərbətini içim daha? Kimdi deyən yüzdən sonra vaxt yetişib köçüm daha? Arzuların yoxdur sonu yaşasaq da zaman zaman hər neçədə gedir geçsin insan doymur bu dünyadan. Yaşamaq istəyir insan həyatda. 50-ni aşanda gözü yüzdədir. Saçsaqqal ağardım ağrılaşsa da yüzə yetişəndə deyir, ha, yüz nədir? O çıxır həyatın isti yayından, ömrünü insan tək sürmək istəyir. Başı açılmamış evlat toyundan, nəvə şənliyini görmək istəyir. Şair qirayətçi Vaqif müəllim bizimlə Sözün Seyri Poeziya müsabiqəsində bugünə qədər gəldi, çatdı seçim turlarından ta iştirakçılarının seçiminə qədər. Vaqif müəllim, çox təşəkkürümüzü bildirik sizə. Tanrı sizə də ömür nəsib etsin. Yenə də qələminizdən bax belə gözəl şeirlər süzülsün. Mürəkkəbiniz şeirlə boşalsın hər zaman. Çox təşəkkür edirik sizə. Sevərlər məskəni zəhmət hünər vətəni Sül sevərlər məskəni zəhmət hünər vətəni Sənə qoşdum nəğməni mənim Azərbaycanım Şərəfim şöhrətim şanım Mənim Azərbaycanım Şərəfim şöhrətim şanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Əsirgəməz töhvəsin, min neymətli bəhrəsin Əsirgəməz töhvəsin, min neymətli bəhrəsin Dosta açar süfrəsin, mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım
Değerli musikçilerimiz, size öz değer minnettarımızı bildirdiği Sözü Seyri Poeziya müsabiqəsində 7 hafta ərzində bizimle beraber oldunuz ve o sebepten sizi dikkatten kenarda saxlayabilmezdiği El Televiziya şirketi adından bak böyle güzel diplomlarla təltif olunursunuz. Sabir Sönüb xanəndə bizim değerli dostumuz, çok minnettarıq. Şakir Məlim, Qədirov tarda müşahid edirdi Sabir Hüseynovu. Sizi de təltif edirik böyle güzel diplomla ve kamançada İlqar Nəcəfov. İlqar Məlim, sizə də öz dərin minnətdarlığımızı və təşəkkürümüzü bildiririk ki, bu gözəl layihədə bizimlə bərabər iştirak ediniz. Buyurun. Və bu məqamda çox dəyərli müsiflər heyəti. Bilir məlim, bir qısa olaraq fikirlərinizi almaq istərdim. Qısa olaraq Özan müəllim, çox sağ ol, təşəkkür edirəm. Sən də bu uzun həftələr boyu bizimlə oldunuz. Əziyyət çəkənlərin bir də sizsiniz. Sizə də minnətdarlığımızı bildiririk. Yəni bu elə bir müsabiqə idi ki, özün də qeyd eləmişdin ki, hələ analoqu olmuyor. Belə bir müsabiqə keçirilməyib. Yəni nizami ilə bağlı ola bilsin möhtəşəm tədbirlər olub. Yəni bu səbkidə olmuyor. Nə deyə bilərəm? Münsif olaraq mən çox uğurlu inkişaf perspektivini gördüm bu 7 həftə ərzində. Hər şeydən əvvəl bizim iştirakçılar, müsabiqə iştirakçılarının təkmilləşməsi, püxtələşməsi, nizamiyə daha yaxın olmaları, onun əsərlərlə tanış olmağı və bunun belə gözəl uğurlanması üçün mən hər bir iştirakçı öz minnətdarımı bildirirəm. Münsiflərə, şəxsən mənlə bir yerdə əyləşən münsiflərə minnətdarımı bildirirəm. Rəhbər işçilərimizə minnətdarım. Bir də iştirakçılarımıza, müsabiqə qaliblərinə öz minnətdarlığımı bildirirəm ki, bu gözəl verilişimizi bu qədər yüksək səviyyədə təqdim edə bildilər. Bu qədər, sağ olun. Çox təşəkkürlər, hər biriniz çox əziyyət çəkdiniz, təbii ki, əvvəldən axıra qədər. Növbəti musiqili qonağımızı dəvət edəcəyik. Məsələ İsa Müseybov və Zülfiyə Hacıyeva. Bərabər bir gözəl musiqi təqdim edəcəklər duet şəkilində. Buyurun. Aç tarixi bax maraqla, oxu bir və bir maraqla, günəş sönə dünya dağla, qəlbim yenə qara bağla. Hey, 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 hey. Bu millətə, bu torpağa, elməz üçəki bayraqla, səslənirəm böyük halqla, mən bu vətənə bağlıyam. Hey, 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 hey. Biz iki dövlət, bir millətik, Azəriyik, Türk oğluyuq. Ata Türk eydərlənəsi, biz bu torpağa bağlıyıq. Adım mənim iftiharım, sən mənim fəxrim mübarım. Qədəm qorqub, yadı gəlin, Azərbaycan, Azərbaycan. Bizim muğam zirvelerde tutmuş medan, dinledikçe aram aram zövkün alır her bir adam. Hey, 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 hey. Salam melek, eliş salam, hürmet kaygı hem etiram, dinle hürmet hakka inan, bizlerde cam olmuş tamam. Hey, hey. Akşamların bir tamaşa, buruqların koşa koşa, hamur değil yaşa yaşa, Azerbaycan, Azerbaycan. Yaraşılı mavi Xəzər, şöhreti alemi gezer, konakların gelen gezer, Azerbaycan, Azerbaycan. Oh,
dağlarda tongam gamansın, haydi cengi hamalansın, bu çalmışa cihaz olsun, İgitlerin tez atlansın. Hey, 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 hey. Düşmanların parçalansın, Ermeni ol tutup yansın, oy hamı bilsin alsın, nem bu vatene bağlayan. Hey, hey. Biz iki devlet bir milletik, Azeri Türk oğluyum, Atatürk ey dernemesi, biz bu torpana bağlıyız. Akşamların bir tamaşa, buruklarım koşa koşa, hamı değil yaşa yaşa, Azerbaycan Azerbaycan. Biz iki devlet bir milletik, Azeri Türk oğluyum, Atatürk ey dernemesi, biz bu torpana bağlıyız. Akşamların bir tamaşa, buruklarım koşa koşa, hamı değil yaşa yaşa, Azerbaycan Azerbaycan. Sözün sehri poeziya müsabiqəsi bax bu həftədə artıq ümumilikdə layihəyə son qoyuruq. Çünki artıq finalçılar məlum oldu, onlar diplomlar təqdim oldu, gül çələngləri, qiymətli hədiyyələr verildi və bu anda da yenidən həmin iştirakçıları bir daha dəvət edəcəm. Ağdaşdan birinci yerin sahibi Şıxəliyeva Turanə xanım. Buyursun zəhmət olmasa, ikinci yerin sahibi Göyçaydan olan iştirakçımız idi, Məmmədova İradə xanım. Siz də buyurun zəhmət olmasa. Və üçüncü yerin sahibi Ağdaşdan olan iştirakçımız Dostiyeva Əfsanə xanım. Bir daha sizə işlərinizdə, gələcək həyatınızda uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Və bu sizin üçün sanki bir keçid oldu və inşallah növbəti layihələrdə yenidən iştirak etmək ümidi ilə və Nizami Gəncəvinin 7 gözəlini də unutmayaq, yaddan çıxarmayaq, həmin gözəlləri də dəvət edirəm. Buyursun gözəllər. Və onu da qeyd edim ki, məsələ bu layihəmiz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Ağdaş Regional Mədəniyyət İdarəsinin təşkilatı dəstəyi ilə baş tutdu və ARB televiziyası informasiya dəstəyi idi. ARB Günəşdə Baxdınız yayımlandı və El televiziyasının yeni uğurlu layihəsi idi Sözün Sehri Poeziya müsabiqəsi. Və sona qədər bizimlə bərabər olan dəyərli müsiflər heyətimiz, sizə sonsuz təşəkkürümüzü bildiririk. Bir qədər əsəb anlarımız da oldu, gərgin anlarımız da oldu, üzümüzdə təbəssüm olan anlar da oldu. Bir iş varsa, işin araya, ərsəyə gəlməsi üçün bunlar mütləqdir. Və elə bu da layihəni bir qədər gözəlləşdirdi. Və bir daha fürsətdən istifadə edib dəyərli müsiflər heyətini tamaşaçılarımıza təqdim edəcəm. Bəylər Bəylərov, pedaqoq, zəhmət olmasa gül çələngimizi təqdim edək. Filoloq üzrə fəlsəfə doktoru Yaqut Bahadur qızı, sizə də sonsuz təşəkkürümü bildirirəm. Vaqif müəllim artıq şeir söyləyəndə onu gül çələngi xanımlarımızdan biri təqdim etmişdi. Vaqif Yaqubovlu, şair, qiraətçi. Sizə də hər birinizə bir daha sonsuz təşəkkür edirəm. Əziz dostlar, bax belə, gözəl başladıq, gözəl də bitirdik. Hər birinizə, ümumiyyətlə, bu layihədə iştirak edən hər kəsə, xüsusən başda rəhbərliyimiz İqbal Məmmədəliyev olmaqla, tam olaraq yaradıcı heyətin hər birinə sonsuz təşəkkürlər. Sizə də gələcək fəaliyyətinizdə uğurlar, nailiyyətlər arzu edirəm. Uğur sizin olsun. Salamat qalın. İnşallah növbəti uğurlu layihələrdə görüşmək ümidi ilə. Özünüzü qoruyun, salamat qalın.